Amerika kəşfiyyat orqanları İranın yeni ali lideri Müçtəba Xamneyinin yerini müəyyənləşdirə bilmir. Global Info xəbər verir ki, bu barədə CNN-in hesabatında yazılıb. Bildirilib ki, bu qeyri-müəyyənliyin bir hissəsi Xamneyinin ünsiyyət üçün heç bir elektron cihazdan istifadə etməməsi, sadəcə onu şəxsən ziyarət edə bilənlərlə və ya kuryer vasitəsilə mesaj göndərməklə əlaqə saxlaması ilə bağlıdır. Stat: Xamneyi bədəninin bir tərəfindəki yanıqlar, o cümlədən üzünə, qoluna, ayağına dəyən xəsarətlər səbəbindən tibbi müalicə almağa davam etdiyi üçün təcrid olunub. Digər tərəfdən, İranın ali liderinin ofisində protokol rəhbəri Məzahir Hüseyni bildirib ki, Xamneyi hazırda tam sağlamdır. CNN qeyd edib ki, Amerika kəşfiyyatının qiymətləndirmələri Xamneyinin müharibənin diplomatik şəkildə sona çatması üçün İranın danışıqlar strategiyasının hazırlanmasında iştirak etdiyini göstərir. Stat: Lakin son məlumatlarla tanış olan bir mənbə bizə dedi ki, Xamneyi qərar qəbul etmə prosesindən kifayət qədər uzaqlaşdırılıb. Yalnız nadir hallarda onunla əlaqə saxlanıldığına dair dəlillər var. Mənbə əlavə edib ki, İslam İnqilabı Keşikçiləri Korpusunun, yəni Sepahın yüksək vəzifəli rəsmiləri gündəlik əməliyyatları əsasən İran parlamentinin spikeri Məhəmməd Bağır Qalibafla birlikdə idarə edirlər. Bildirilib ki, Müçtəba Xamneyinin səhhəti ilə bağlı suallar Trump administrasiyası üçün çətinlik yaradıb. Çünki Amerika rəsmiləri münaqişəyə son qoymaq üçün danışıqlar aparmaq səlahiyyətinin kimin əlində olduğunu bilmirlər. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən məlumat əldə etmək üçün kanalımıza abunə ola bilərsiniz.